Salam, axşamınız xeyir olsun. Hadisənin saat 23:15 olan buraxılışını təqdim edirik. Studiyada isə mənəm Zülfiyyə Telman qızı və buraxılışımıza faciəvi bir hadisə ilə başlayacağıq. Qətil hadisəsi ilə Yevlaqda bu dəfə qətil hadisəsi baş verib. Xaldan qəsəbəsi Ərik bağı deyilən ərazidə 68 yaşlı Azər Həmidov münaqişə zəminində tanışı 44 yaşlı Qorxmaz Bəşirovu bıçaqlayaraq qətlə yetirib. İlkin məlumata görə dava borc pulu üstündə olub. Hadisəni törədən şəxs polis əməkdaşları tərəfindən saxlanılıb və barəsində Yevlaq rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Sabirabadda ölümlə nəticələnən yol qəzası qeydə alınıb. Hadisə rayonun Sarxanbəyli kəndi ərazisində baş verib. Elə həmin kənd sakinlərinin idarə etdiyi minik vasitələri toqquşub. 37 yaşlı Vüsal Abdullayev motosikletlə hərəkətdə olarkən 34 yaşlı Emil Dövlətovun idarə etdiyi VAZ 2107 markalı avtomobillə toqquşub. Avtoqəza nəticəsində 4 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Ağır vəziyyətdə Salyan rayon mərkəzi xəstəxanasına yerləşdirilən motosikletin sürücüsü əməliyyat zamanı dünyasını dəyişib. Yaralılardan üçü Sərxanbəyli kənd sakinləri Ramin Əliyev qapalı kəllə-beyin travması ilə Şirvan şəhər mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə, Rəşad Əliyev sol but sümüyünün əzilməsi, Tural Məmmədov isə çanağın əzilməsi diaqnozu ilə travmatologiya şöbəsinə yerləşdirilib. Faktla bağlı Sabirabad rayon polis şöbəsində araşdırma aparılır. Çox təəssüflər olsun ki, bugün daha bir can yol nəqliyyat hadisələrinə qurban getdi. Ona görə də hər dəfə deyirik, bir daha təkrarlamağa özümə borç bilirəm. Ehtiyatlı olun, maksimal diqqət yola çıxarkən yolda olmalıdır. Fərqi yoxdur sizin statusunuzdan, fərqi yoxdur sizin mövqeyinizdən asılı olmayaraq. Yəni sürücüsüz, piyadasız, yaxud da ki, sərnişinsiz. Elə sərnişin də sürücüyə diqqətin artırılmasına köməklik göstərə bilər çətin məqamlarda, ən son məqamlarda. Piyadalar sıx xüsusilə diqqətli olmalıdırlar, çünki çox vaxt sürücülər heç piyada keçidlərinə belə məhəl qoymurlar. Cana gələn mala gəlsin deyirik, amma bəzən bu mal illərin əziyyəti hesabına başa gələn ev ocaq olur. Anidən başlayan alovun külə döndərdiyi ev. Bu dəfə həmin alova qərq olanlar arasında restoran da var. Paytaxtın Yasamal rayonunda 5 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsində yerləşən restoranda yanğın olub. Yanğın restoranın mətbəxindən başlayıb. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Obyektdə olan işçilər təxliyə edilib, alovun qarşısı qısa zaman ərzində alınıb. Restoranın qalan hissəsi yanğından mühafizə olunub. İmişlidə isə fərdi yaşayış evi yanıb. Hadisə rayonun 32 kəndində qeydə alınıb. Kənd sakini Salahəddin Cəfərova məxsus evdə balon qazından başlayan alov qısa müddətə güclənərək ümumi sahəsi 190 kvadrat metr olan 5 otaqlı evi cənginə alıb. Nəticədə evin 4 otağı 160 kvadrat metr sahədə yanar konstruksiyaları və ev əşyaları ilə birgə külə dönüb. Hadisə yerinə İmişli rayon yanğından mühafizə xidmətinin texnika və canlı qüvvəsi cəlb edilib, alov söndürülüb. Evin qalan hissəsi yanğından mühafizə olunub. Hadisə zamanı xəsarət alan olmasa da evə ciddi ziyan dəyib. Hər iki faktla bağlı araşdırmalar aparılır. Çox təəssüflər olsun. Yanğın faktlarını izlədik və ümumiyyətlə olacağı çarə yoxdur. Biz bunu hər zaman deyirik. Ta babalardan qalma bir misaldır. Amma bəzən həyatda elə məqamlar olur ki, onların olacağı da söhkəmək olmur nədənlərini, səbəblərini. Yəni, məsələnin kökündə məhz insanın ehtiyatsızlığı dayanır. O ehtiyatsızlıq ki, biz evdən çıxırıq, müəyyən bir şeylərə nəzər yetirmirik, diqqət yetirmirik ki, harasa tələsirik və tələskənlik bizə sözün əsl mənası bağa başa gəlir. Məsələn, yanğın faktları kimi. Efirimizi yenə buna bənzər analoji hadisə ilə davam etdirəcəyik. Çünki Qoranboyda da yanğın hadisəsi qeydə alınıb. Əlirzalı kəndində vətəndaşa məxsus ümumi sahəsi 50 kvadrat metr olan bir mərtəbəli iki otaqlı yaşayış evinin bir otağının və dam örtüyünün yanar konstruksiyaları 25 kvadrat metr sahədə yanıb. Evin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın söndürənlər tərəfindən söndürülüb, fakt araşdırılır. Bugün saat 14 radələrində Qızılağac Dövlət Təbiət Qoruğunun ərazisində də yanğın hadisəsi baş verib. Əsən külək nəticəsində yanğın əhatəsi daha da genişlənib və Qorğun Lənkəran rayonu ərazisinə düşən hissəsində 30, Masallıya düşən hissəsində isə 40 hektar ərazi yanıb. Alovun söndürülməsinə Lənkəran, Masallı və Cəlilabad rayonlarından 5 yanğın söndürən maşın və canlı qüvvə cəlb edilib, lokallaşdırılıb. Yanğın məlumata görə qoruq ərazisində əsasən quru ot, kölkös və yabanı bitkilər yanıb. Üzərində gəzdirdiyi qanunsuz silaha görə saxlanıldı, adam oğurluğu ilə bağlı əməli də ortaya çıxdı. İki cinayəti bir ad altında gizlədən şəxsin həm adını tanıyaq, həm də əməlinə bələd olaq.
Nesimi rayon polis idarəsi cinayət axtarış şöbəsinə Rüfət adlı şəxsin üzərində odlu silah gəzdirməsi barədə əməliyyat məlumatı daxil olub. Həyata keçirilən axtarış tədbirləri nəticəsində qeyd edilən şəxs, yəni Şirvan şəhər sakini Rüfət Əmirov saxlanılaraq idarəyə gətirilib. Onun üzərinə baxış keçirilən zaman bir ədəd Makarov markalı tapança, həmin silaha məxsus daraq və 7 ədəd patron aşkar olunaraq götürülüb. Saxlanılan şəxs ifadəsində tapançanı bir neçə il bundan əvvəl Rusiya Federasiyasından aldığını və qaçaq malçılıq yolu ilə Azərbaycana gətirdiyini bildirib. 2009-cu ildə Rusiyadan almışdım. İstifadə eləməmişəm, 7 dərdə patron olub, heç istifadə də eləməmişəm. Gətirmişəm Azərbaycana da, Rusiyadan alıb gətirmişəm Azərbaycana. Burada polis əməkdaşları yaxınlaşdı, səndə silah var, deməli var. Çıxartdım, verdim. Rüfət Əmirovun ətrafında həyata keçirilən əlavə tədbirlər nəticəsində məlum olub ki, o cinayət məcəlləsinin 144-cü adam uğurluğu maddəsi ilə Binəqədi rayon polis idarəsi tərəfindən də axtarışdadır. Faktla bağlı Nəsimi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, əməliyyat axtarış tədbirləri davam etdirilir. Dadanmağın nəticəsi pis olur, sonda vərdişə çevrilir. Vay o günə ki, vərdiş də belə vərdiş olsun. Masallıda toyda olan ailənin evindən pul və qızıl ziynət əşyaları uğurlanıb. Hadisə rayonun Ərkivan qəsəbəsində qeyd alınıb. Naməlum şəxs və ya şəxslər axşam saatlarında qəsəbə sakini Əli Əşrəf Səfərova məxsus evə daxil olaraq qarət ediblər. Ailənin evdə olmadığından istifadə edən oğrular oradan 6000 manata yaxın dəyəri olan qızıl ziynət əşyaları və 850 manat pul uğurlayıblar. Ev sahibləri oğurluq hadisəsindən iştirak etdikləri toy mərasimindən qayıdandan sonra xəbər tutublar. Masallı polisi hadisəni törədən şəxs və ya şəxsləri axtarır. Çıxanda yuxarı gördü, ev dağınıq vəziyyətdədir. Dəbşə atferkənə plastik pəncərəni açıblar, daxil olublar içəri. Pul və qızıllarımızı götürüb gediblər. Dəyər hardısa qızıllarla, pullarla bir yerdə 7500 manata yaxındır. Yəni, toya gedəsən şənlənmək üçün dələduzlar da gələ sənə sözün əsl mənasında toy tutalar. İrandan ölkəyə narkotik gətirmək cəhdinin qarşısı alınıb. Biləsuvar Gömrük İdarəsinin Qoşa Təpə Gömrük postunda İrandan ölkəmizə piyada gələn Azərbaycan vətəndaşının üzərində şəxsi yoxlama aparılıb və yoxlama zamanı vətəndaşın ayaqqabısının sol tayının tərliyinin daban hissəsinin altında bir ədəd bükümdə xalis şəxsi 0,124 qram olan narkotik vasitə olan heroin aşkar edilib. Faktla bağlı araşdırma aparılır. Daxili orqanlarında da gizlətdilər narkotik ayaqqabı tərliyinin sol tərəfinin, nə bilim, dabanının altında və s. və yıllaxır. Yəni, onu gətirmək üçün, dadına baxmaq üçün və ən əsası da pis olan məqam budur ki, özləri ilə yanaşı ətrafı da yoluqdurmaq üçün hər yola hər vəclə əl atırlar. Daxili işlər orqanları tərəfindən gün ərzində 92 cinayət faktı qeyd alınıb, onların da 21-i sizlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 20 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Ölkənin avtomobil yollarında 5 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 2 nəfər ölüb, 14 nəfər xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 6, qanunsuz saxlanılan silah-sursatla bağlı bir fakt müəyyən edilib, cinayət törətməkdə şübhəli bilinən 22 nəfər tutulub.